izleyiciler, her vaxtınız xeyir. Xəbərmin YouTube kanalından her birinizi salamlayıram. Videomuzu maksimum beğenip kanala abone olun. Türkiye'de dağıdıcı zelzeleden sonra artık 6 gündür ki axtarış xilas etmə işleri devam etdirilir. Maşidas Qafqaz Info'ya istinadən haber verir ki, Kahramanmaraş'ta 70 yaşlı kadın dağıntılar altından xilas edilib. Menekşe Tabak adlı kadın xilas edicilerin səyləri nəticəsində zelzeleden 122 saat sonra sağ olarak çıxarılıb. Xilas edilən yaşlı kadının ilk sözü dünya varmış sual olub.